Bu videoda 2023 Danimarka filmi olan The Promised Land, yani Vaat Edilmiş Topraklar filmine bakalım. Rejistörü Nicholas Arcel olan filmin başrollarını Cannibal serialı ve The Stranding oyunundan tanıdığımız aktör Mads Mikkelsen ve aktrise Amanda Collin paylaşır. Film 1700'lerde savaştan kaydırmış ve Danimarka'nın çöldüş arazilerinde öz hayalini kurmak isteyen zabit Ludwig Kahlin'den bahsedilir. Bu filmde biz Mads Mikkelsen'ın inanılmaz rol kabiliyetiyle insan iradesinin neye kadir olduğunu ve sonunda yaşamı için neyi seçmeli olduğunu görürük. Çok uzatmadan filme başlayalım. Kasıp bir zabit olan Mads Mikkelsen, yani Ludwig Kahlin, 25 yıl Alman ordusuna hizmetten sonra vətəni Danimarkaya az pensiyayla təqaüdə çıxır. Verimsiz və quraq torpaqlardan mülk salmaq üçün Danimarka Kraliyet Məhkəməsindən icazə istəyir. Kralın sarayında bir tərəfdən ev heyvanlarını bəsləyərkən, Kahlinə quraq torpaqların əkilməsinin vaxt işçisi olduğu söylənir və son cavab olaraq quraq torpaqlar üçün dövlətin pulunun ayrılmayacağını deyirlər. Kahlin bunu təqaüd pulu ilə öz başına edəcəyini söyləyir və əvəzində isə mülk sahibi və zadəcanlıq tutulu istəyir. Və bunu da istəməyə boş deyilir. Çünki krallığın üstə biri quraq ərazilərdir və bu quraq ərazilərdə əkməyi bacararsa kral üçün əlavə vergi yerləri, kolonilər olacaq. Bu kral xəzinədarlarının da işinə yarayır. Çünki kral bu plana çox önəm verir və kralın gözünü boyamaqda ötürü planın işlədiyini xəbər verirlər. Nəticədə Kahlin icazəni alır və yola düşür. Ordunun əvvəl bağban olan Kahlin yağış soğuk demədən bu quraq torpaqlarda əkə biləcəyi yer axtarır. Amma işlər istədiyi kimi olmur. Təbii ki, bu yerlərdə tək deyildir. Verimsiz torpaq olan bir ərazinin ətrafı quldurlarla dolu bir meşədir. Deyərkən, Kahlini bir quldurla boğaz-boğaza ölüm-qalım savaşında görür. Və sonunda Mads Mikkelsen, yəni Ludwig Kahlin, əkə biləcəyi torpaq sahəsi tapır və bölgə şerifi ona içində nə olduğu bilinməyən qurtların gəldiyini xəbər edir. Kahlinin istədiyi isə torpağı bezərmək üçün sadəcə bir neçə köməkçidir. Bu bölgədəki kilsənin rahibi isə ona iki nəfər göstərir. An Barbara və onun əri. Nəysə, sadəcə gündə iki pay yeməklə işə razılaşırlar. Ancaq Kahlinin tək problemi bu deyil. Yaxın ərazidə qəddar bir zadəcan da vardır ki, bu torpaqlar krala aid olmağını baxmayaraq, o da bu torpaqları istəyir. Bu zadəcan kapitanı, yəni Kahlini yeməyə dəvət edir. Ona torpaqların ona aid olduğunu söyləyir. Kapitan əkdiyi torpaqlarda qazancın yarısını ona verməsi üçün müqavilə önərir. Kapitan isə bunu rədd edir və çıxıb getmək üzrə yola qoyular. Bu əsnada zadəcanın qohumu Elin kapitanın böyük adamları olduğu bir yeməyə dəvət edir. Bundan sonra ərazi sahibi zadəcanın, yəni Fredrik de Schinkeli, adamı Prisler kapitanın adamlarını satın alır. Artıq Fredrik'dən də qaçıqlarda bildiyi an və onun əri ilə davam edən kapitan yenə də ərazini təmizləməyə davam edir. Quru otları yandırar və maşından geri qalanla yaşamağa davam edirlər. Ancaq qarşıdan qış gəlməkdədir. Buna görə də kapitan çarəni son bir variantda görür. Meşədə gizlənən qarasılardan kömək istəmək məcburundadır. Onlarla orduda aldığı medal və illik ödəniş qarşılığında razılığa gələr və beləliklə gündüzləri işləməyə və gecələri əylənməyə davam edərlər. Bu zamanlar Fredrik'in adamı Pister onları izləyir və qonaqlıq günü gəlib çatmışdır. Bu qonaqlıqda Fredrik An Barbaranın ərini ələ keçirdiyini söyləyir və qonaqların və kapitanın gözü qarşısında onu qaynar su ilə işkəncə edərək öldürtdürər. Və bundan sonra onun yanında balaca qaraçı qız Animus və köməkçisi An Barbara Fredrik'dən intiqam almaq üçün qalır. Anın isə üç şərti var. İki qat maaşla çalışacaq, nə əkd işlərini biləcək və götürülən məhsulun onda biri onda olacaqdır. Və sonunda kapitan əkdikləri məhsulun nə olduğunu göstərər. Qutudakı torbalarda Almaniyadan gətirdiyi kartoflardır. Kapitanın nə yetişdirəcəyini öyrənən Fredrik də bunu bilir və kapitana böyük bir pul təklif edir. Və təbii ki, Kahlin bunu təqdir qabil edərək pulu geri çevirir. Bu əsnada balaca qaraçı qız Animus bəlkə xəstələnir və kapitan kartofları yemək əvəzinə son qalan keçilərini də kəsir. Filmi izləyən növbəti dəqiqələrdə balaca qız sağalmağa başlayır və artıq kapitan, An və balaca qız bir ailə olmuşlardır. Yaşadıqları çətinlik bu ailə ortamı An və kapitan arasında gizli bir bağda ortaya çıxarar. Bir tərəfdən aralarındakı sevgi artarkən digər tərəfdən əllərindəki kartofları əkərlər və hətta bu kartofları öz canlıların bahasına bilə soyuqdan və doludan qorumağa çalışırlar. Fəslin dəyişməsi ilə də üç düzərtilər ortaya çıxar. Əziyyətləri artıq torpaqda bir-bir özünü göstərir. Yetişdirdikləri kartofu kral sarayına göndərərkən artıq bundan həm kralın, həm yaxınlıqdakı zadəcanın xəbəri olar və ilk Alman ailələri də bu əraziyə axın etməyə başlayar.
her şey yoluna düştü derken Friedrich hapisten çıkarttığı 4 katili onların üzerine ceza için gönderir ve bu katiller ceza için yerleşmiş ailelerden 2 nəfəri ve 1 atı öldürür. Kapitan bunu Friedrich'in etdiyini bilsə də əlindən heç bir şey gəlməz. Friedrich'in əmsi qızı Elin isə hər bir şey bilməkdədir və kapitana gəlib qatillərin gizləndiyi yeri ona deyər. Bu arada olan hər bir şeydən balaca qaracı qızı təqsirləndirərək Alman ailələr onun lənətindən qorxduğu üçün başqa yerə göndərməyə məcbur edərlər və kapitan bu ailələrlə plan qurub gecə içim qatilləri öldürər. Amma qatillərin yanında bir zabit daha vardı və kapitan onu da öldürmə məcburiyyətində qalar. Buna şahid olan Krister isə bunu kralın sarayına xəbər eləyər. Və təbii ki, əvvəldən bəri kralın kapitandan heç bir xəbəri yoxdur. Saray adamları isə kapitanı qəddar zadəgan ilə baş-başa bırakırlar. Və artıq kapitan Friedrich'in əlindədir. Friedrich kapitanı işkəncə ilə öldürmə anına gəlir. Lakin malikanəyə bir xidmətçi paltarına girən an və Elena bir plan quraraq Friedrich'i otağa çağırtırar. Elena'nın yanındaysan içkisinə dərman qatılmış Friedrich özündən gedər. An barbarı içəri girərək Friedrich'i bıçaqlayaraq öldürər. An barbaranı kral məhkəməsi həbs edər, kapitan isə qurtular. Bundan sonra kapitan balaca qızı da yanına alaraq yaşamağa başlayırlar. Aradan illər keçmişdir və kapitan artıq zadigan tutununa layiq görülər. Ancaq qızının da yanına ayrılması ilə Mads Mikkelsen, yəni kapitan, boşluğa düşər. Onun üçün önəmli olan nədir? Tutulu yazılmış bir kağız parçası, yoxsa çətin aylarını bir yerdə keçirdiyi və sevgisini artdığı An Barbara. Və sonunda artıq kapitan qərarını vermişdir. An Barbaranı başqa bir ağır cəzalı həbsxanaya apararkən kapitan onu qurtarar. Və bundan sonra artıq onun əlindən zadigan tutulu alınmışdır. Bu filmimizə əvvəlcə insanın nə edə biləcəyini, daha sonra isə yaşamın əslində nə olduğunu sorğulatdırır. Əslində yaşam nədir? Yaşam qarşımıza qoyduğumuz hədəflərimizdir, yoxsa kestiyimiz çətinliklərdir, yoxsa ki yaşam sadəcə ailə dediyimiz insanlardır. Və sonunda bu kimi film önərisi videolarının davamını istəyirsinizsə, videoyu bəyənməyi, paylaşmağı və şərhdə yazmağı unutmayın.